Salam, hər vaxtınız xeyir olsun. Kanal 13 Efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Kəlbəcərdə şəhid olan hərbi qulluqçu dəfn edilib. Baş leytinant Fuad Bağırovun nəşi Şirvan şəhərində Şəhidlər Xiyabanında dəfn edilib. Dəfn mərasimində şəhidin ailə üzvləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin, yerli icra və hüquq mühafizə orqanlarının əməkdaşları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Yaylım atəşi açılandan sonra şəhid torpağa tapşırılıb. Xatırladaq ki, baş leytinant Fuad Bağırov 3 noyabr 1991-ci ildə Şirvan şəhərində doğulub. 2009-2013-cü ildə Heydər Əliyev adına Ali Hərbi Məktəbdə təhsil alıb, rabitəçi ixtisasına yiyələnib. Yanvarın 29-unda 3 hərbçi yoldaşı ilə birlikdə Kəlbəcər rayonunun Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun olması səbəbindən ərazidə istiqaməti itirərək azıb. Aparılan axtarışlar zamanı həmin gün kiçik çavuş Hüseynov Cavid Raufoğlu, əskər Hüseynov Maşallah Rövşanoğlu və əskər Kərimov Yasin Yavəroğlu tapılıb, hərbi hospitala yerləşdirilib. Davam edən axtarışlar zamanı baş leytinant Fuad Bağırovun nəşi ötən gün tapılıb. Yanvar ayı ərzində qanunsuz miqrasiya ilə mübarizə fəaliyyətləri çərçivəsində 29 halda 32 nəfər saxta sənədlərlə dövlət sərhədini keçməyə cəhd edərkən saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Onların 25 nəfəri Azərbaycan vətəndaşı, 7 nəfəri Türkiyə vətəndaşları olub. Araşdırma zamanı saxtalaşdırılmış sənədlərin əsasən Avropa İttifaqı üzv ölkələrinin şəxsiyyət vəsiqələri, daimi yaşayış kartları olması müəyyən edilib. Hesabat dövrü ərzində hüquq mühafizə qurumlarının axtarışında olan 218 nəfər dövlət sərhəddindən buraxılış məntəqələrində saxlanılaraq aidiyyatı orqanlara təhvil verilib. Bununla yanaşı ölkədən çıxışı qadağan olan 265 nəfərin ölkəni tərk etməsinin, girişi qadağan olan 11 nəfərin isə Azərbaycan Respublikasına daxil olmasının qarşısı alınıb. Dövlət sərhəddindən buraxılış məntəqələrində rejim qaydalarının kobud şəkildə pozulması ilə əlaqədar 3 halda 3 nəfər saxlanılaraq müvafiq qurumlara təhvil verilib. Azərbaycan Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar zamanı ötən ay aşkarlanan minaların sayını açıqlayıb. Anamadan verilən məlumata görə yanvarın 5-dən 31-nə dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 32, tank əleyhinə 27 mina və 230 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 402,7 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. 2020-ci ilin noyabr ayının 10-undan bu ilin yanvarın 31-nə dək azad edilmiş ərazilərdə piyada əleyhinə 10,540, tank əleyhinə 4,802 mina və 13,444 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Eyni zamanda 7,180 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Azərbaycan Milli Məclisinin Şuşa bəyannaməsini təsdiq etməsi ilə sənəd artıq beynəlxalq müqavilə statusunu qazandı. Mənə verilən məlumata görə bu həftə və ya gələn həftə Şuşa bəyannaməsi bizdə də Xarici Əlaqələr Komitəsində müzakirəyə çıxarılacaq və sonra təsdiq üçün Türkiyə Böyük Millət Məclisinə təqdim ediləcək. Bəyannamə iki tərəfli münasibətlərimizdə həm də yol xəritəsinin mahiyyətini daşıyır. Bunu bütün bölgə ölkələri də çox yaxşı bilir. Bu sözləri açıqlamasında Türkiyə-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri Şamil Ayrım deyib. Şuşa bəyannaməsinin imzalanması ilə Türkiyə və Azərbaycan arasında olan qardaşlıq münasibətləri eyni zamanda ən yüksək müttəfiqlik statusu qazanıb. Bəyannamədə iki ölkədən birinə xaricdən hücum ediləcəyi təqdirdə digərinin ona hər cür yardım göstərəcəyinin də təsbit olunması bunun ispatıdır. Ölkələrimiz arasında hərbi və digər sahələrdə çox geniş və dərin əlaqələr mövcuddur. Bəyannamə imzalandıqdan sonra prezidentlərimiz bölgənin ümumi inkişafı, əminamanlığın bərqərar olunması və birgə gələcəyi
gələcək üçün 3+3 platforması təklifi ilə çıxış etdilər. Növbəti addım kimi isə 14 yanvardan etibarən Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşdırılması üçün müzakirə mərhələsi başladı. Baş verən proseslərə nəzər yetirdiyimiz zaman Şuşa bəyannaməsinin Türkiyə-Azərbaycan həmrəyliyinin göstəricisi olmaqla bərabər Türk dövlətlərində və bölgə ölkələrində yeni silkələnmənin xəbərçisi olduğunu da açıq şəkildə görə bilərik. Biz hər kəsin öz ölkəsinin sərhədləri daxilində sərbəst, azad yaşamasını istəyirik. Lakin Rusiya və Ukrayna, Rusiya və Gürcüstan arasındakı münasibətlər, Qazaxıstanda baş verən hadisələr bölgəni qarışdırmaq istəyən qüvvələrin bura müdaxilə cəhdlərinin təzahürüdür. Ümumi təhlükəsizliyimizə təhdid yaradan problemlərin aradan qaldırılması üçün bütün nəqliyyat və kommunikasiya xətləri açılmalı, əlaqələr inkişaf etdirilməlidir. Şuşa bəyannaməsinin təsdiqi həqiqətən böyük hadisədir. Prosesdə iştirak edən bütün həmkarlarımıza təşəkkür edir və bütün hamıya xeyirli olmasını diləyirəm deyə Şamil Ayrım qeyd edib. Ermənistanda Hakim Vətəndaş Müqaviləsi Partiyası prezident postuna Yüksək Texnologiya Sənayesi Naziri Vang Xaçatıryanın namizədliyini irəli sürüb. Bu barədə prezident səlahiyyətlərini müvəqqəti icra edən parlament spikeri Alin Simonyan məlumat verib. Onun namizədliyinin yaxın zamanlarda parlamentdə səs verməyə qoyulması gözlənilir. Ukrayna Ali Radası Türkiyə ilə hərbi əməkdaşlıq sazişini bugünlərdə təsdiqləyib. Bunu Ukraynanın müdafiə nazirinin müavini Aleksandr Poloşuk deyib. O qeyd edib ki, bu saziş konkret proqramlar üzərində daha məqsədyönlü çalışmaq imkanı yaradır. Bunlar təkcə silahlarla bağlı proqramlar deyil. Hazırda 26 zabitimiz Türkiyənin hərbi akademiyalarında təhsil alır. Bu da NATO proqramları üzrə kadr hazırlığına dair silahlı qüvvələrimiz qarşısında qoyulmuş vəzifə ilə tam üst-üstə düşür. Türkiyə NATO'nun ən güclü ölkələrindən biri kimi bizimlə çox şey bölüşə bilər. Ölkəmizdə təhsil alan türkiyəli zabitlər də var. Bütün bunlar birgə təlimlər zamanı özünü müsbət tərəfdən biruzə verəcək. 2014-cü ildə Kırım işğal olunarkən hərbi donanmamız az qala bütövlükdə orada qaldığı üçün bəlkə də ən çox zərər dəymiş dəniz qüvvələrimizin inkişafını hədəfləyən birgə korvet istehsalı proqramımız var. Başqa rabitə vasitələrinin təkmilləşdirilməsinə, satın alınmasına dair böyük proqramlarımız var. Yəni həm hərbi texniki, həm də hərbi əməkdaşlığımız geniş sahələri əhatə edir. Türkiyə hərbçiləri Ukraynada keçirilən hərbi təlimlərdə fəal iştirak edirlər. Yer gəlmişkən, son günlər Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana Ukrayna üçün etdiklərinə görə minnətdarıq. Bu fəaliyyətin bundan sonra da müsbət məcrada davam edəcəyinə inanırıq, deyə o bildirib. Nazir müavini qeyd edib ki, silahlı qüvvələrin döyüş qabiliyyətini artırmaq üçün daim yollar axtaran Ukrayna, Türkiyədə istehsal olunan məhsullara da daim diqqət yetirir. Amma konkret silah növlərinə dair danışıqlar ikitərəfli münasibətlərimizə aid məsələlərdir. Təbii ki, Türkiyə ilə məhz hərbi texniki əməkdaşlığı inkişaf etdirməkdə maraqlıyıq, deyə o vurğuluyub. Belarus hərbçiləri Polşa sərhədçilərini siqnal raketləri ilə atəşə tutublar. Bu barədə Polşa sərhəd mühafizəsindən məlumat verilib. Bu gecə sərhəd mühafizəsinin Belovesk zastavasında Belarus əskərləri siqnal raketindən atəş açıb. Raket Polşa tərəfinə düşüb, deyə məlumatda qeyd olunub. Bildirilir ki, raketin düşdüyü yerdə Polşa sərhəd mühafizəsinin postu yerləşir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şimal-qərb küləyi gündüz mülayim cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0-3, gündüz 8-12 dərəcə, Bakıda gecə 1-3, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə, dağlarda gecə 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 14 dərəcəyə dək şaxta, gündüz 2-7 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.